Metropolitende işləyərkən, çalışarkən yıxılmışam gecə saat 3 radələrində. 2016-cı il fevral ayının 12-si. Yıxılmışam, təcil yardım, heç bir şey çağırılmayıb. Heç bir şey çağırılmayıb. Oradan mənim o vəziyyətdə ayağımdan, əlimdən, bir də başımdan tram almışam. Ayağım sınıb, əlim sınıb, başımdan da tram almışam. O vəziyyətdə məni heç bir şey eləməmiş, heç bir həkimə götürməmiş. Gecə saat 3-də məni taksi ilə evə göndəriblər. Kim göndərdi evə siz saatı? Məni evə göndərib, bizim bütün qırıqlar xidmətində bizim baş ustamız Rəhim Məmmədov, baş ustamız evə göndərib. Bir dənə taxtadan bir dənə bir şey düzəldiblər mənə, çəlik kimi bir şey düzəldiblər, eləmçini məni evə göndəriblər. Getmişəm evə, ayaq şişib səhərə qədər mən ağrılarla qalmışam səhərə qədər. Səhər saat 9-dan başlamışam Rəhim Məmmədova, zəhvür. Saat 11-də Rəhim gəlib çıxıb bizə. Ondan sonra məni götürüb Bakı, Əhmətli, Xətai rayonunda, Əhmətli rayonunda 7 nömrəli xəstəxanaya. Xəstəxana qəbul eləməyib. Xəstəxana sadəcə mənim ayağımı sinqə eləyib. Ondan sonra deyib, bunlar istəyirdilər ki, məndən oradan şey versinlər. Həkimdən kağız alsınlar, məni evdə müalicə eləsinlər, bunun üstü bağlansın, açılmasın. Xəstəxana da boynuna götürməyib, verməyib. Ondan sonra orada məni götürüblər, Əkənd Əhmətlidə 22 nömrəli klinikaya. Klinikada eyni şey təkrar deyib. Ondan sonra məcbur qalıb, məni götürüblər Bakı Dəmir Yol Xəstəxanasına. Dəmir Yol Xəstəxanasına da gedər getməz, oradan həkim Babaşov ayağımı daha alçıya almamış, kipsi almamış götürüb. Bakı Metropolitenin polisinə müraciət edib, məruzə edibdir ki, bəs belə bir hadisə baş verib. Ondan sonra mənim ayağımı orada alçıya alıblar, kipsi alıblar, oradan məni təzdən evə götürüblər. Heç bir alçıya alıb, bir kipsi alıb. Ondan sonra bütün reseplər, dərmanlar hamısı öz hesabımı aldı. Yəni yıxılmağınızla bağlısa Metropoliten tərəfindən heç bir təqdimat, heç bir təzminat falan yadır. Heç bir şey olmuyor. Yəni, Metropolitin bunun üstünü bastırma, üstünü gizlətməyə saxlayırdı bunu. Heç bir şey eləmirdi. Mənə sadəcə bir dənə orada ayağımı alçıya alınıb, evə götürülmüşəm. Bundan başqa heç bir şey olunmuyor. Heç bir şey də olunmuyor. Ondan sonra Metropolitinin polisi evə gəlir. Sizə Metropolitin xəstəxanasında xəsarətlə bağlı hər hansı kağız filan verilmədi sənəd? Sadəcə ayağım, bir də həkimdən bir kağız verilibdir mənə. Bir aylıq ayağımdan xəsarət almışam. Heç əlim barədə bir şey deyilməyib. Başımdan xəsarət aldığım, heç o ortalığa çıxmayıb. Mən ona həkimə sual, həkimə deyiləm ki, həkim, mənim əlimdə də nəsə problem var. Əlim mənim nəsə şişibdir. Həkim deyir ki, heç bir şey olmaz deyir. O biraz inciyibdir, keçib gedər. Sonra məlum oldu ki, əli üzdəsin. Sonra məlum oldu ki, əlim də, yəni hələ durur yəni, burada necə var, eləncənə də durur əlim. Hal-hazırda xəsarət izləri var, qalıb sizdə, xəsarət izi haradasa qalıbdır bu vaxtda ki. Ayağımda da qalıb, əlimdə də qalıb. Göstərə bilərsiniz əlim. Bəli, göstərə bilərim. Mən ayağımı yerə sabahları dururam, ayağımı yerə saatlarla basa bilmirəm. Eyni şey, elə bir dün əzsınıb yanım mənim, ayağım davam edir yanım. İşləyib eləyə bilmirsiniz o vaxtdan? İşləyə bilmirəm, incidir, əziyyət verir mənə, işləyə bilmirəm. Əlimdə ki, yenə əlimdə də izi durur, eyni olar. İzi yox, heç bitişməmişsiniz. Bitişməmişsiniz, davam edir əlimdə yanım. Məmmədova Şərqiyə Beyhud qızı. Zərərçəymiş Vüqar Məmmədovun bacısı və səlahiyyətli nümayəndəsi. Problem nəyinə neydi bu? Problem budur ki, Azərbaycan vətəndaşları indi çox ağır vəziyyətdədir. Özə kimlə? Rəhbər işçilərlə, məhkəmələrlə, hüquq mühafizə orqanları ilə. İnsanların ömrünü əlindən alır bu orqanlar. Deməli, qardaşım yıxılır 2016-cı ilin fevral ayının 12-sində. İş başında, metroda fəhlədir. İş başında yıxılır. Yıxılarkən nə ona təcili yardım çağırılmır, nə ona bir tibbi yardım göstərilmir. Bir çəlik düzəldib, oraya evə göndərirlər. Taksiya qoyurlar, ged evinə. Düşünmürlər ki, bu insan 4 metr hündürlükdən yıxılıbdır. Bunun ola bilər içində orqanlarından biri ağır bir zədə alıb. Deməli, orada bunun ayağı sınıb, əli sınıb. Başı dəyib, şahidlərin verdiyi ifadələrə görə
ona çay veriblər, qaytarıb. İnsanda ağır beyin silkələnməsi olub. O vəziyyətdə də metropolitenin aidiyyatı şəxsləri Rəhim Məmmədov bir çəlik düzəltdirir, onu taksiyə qoyur, evə göndərir. Gecə səhərə insan ağrılarla baş-başa tək-tənha orada qalır. Ölə də bilərdi bu gecə. Yuxlanılmıyor baxı, bəlkə bu 4 metr hündürlükdən yıxılıb, bəlkə bunun içərisində bir orqan zədə alıb. Saat 10-dan sonra qardaşım zəng eləyib ki, saat 11-i işləmiş, mən dözə bilmirəm, gəlin məni həkim aparın. Gəlib bunu aparırlar, gəzdirirlər Əhmədlinin poliklinikalarını. Hansı ki, onu birbaşa götürməli idilər dəmir yol xəstəxanasına. Hadisəni örtbasdır etmək istəyiblər, gizlətmək istəyiblər. Və doğrudan da belə bir saxta axt tərtibi eləyiblər. İndi ona qayıdacam. Sonra gətiriblər dəmir yol xəstəxanasında. Bu vicdanlı həkimlər insanın nə rentgen eləməyib. Dönə-dönə deyib ki, mənim əlim ağrıyır, əlimdə də sınıq var. Deyiblər, yox, bir şey yoxdur. Əlini rentgen eləməyiblər. Ayağına bir gips deyirlər, nə deyirlər, onu qoyublar. Göndəriblər bir ay evə. Bir ay evdə gipsdə qalandan sonra gipsini açıb deyiblər işə ged. Adam xəstə olub, işləyə bilməyib, gedə bilməyib işə. Bir həftə gedib, oturub, deyiblər sən otur orada. Sonra da görüblər ki, bu işləyə bilməyir, vəziyyəti ağırdır. Başlarından eləmək üçün həmin o saxta axtı tərtib eləyib qoyublar ora. Məsələni də örtbastır eləyiblər bununla gedib. Nəysə, mən bu məsələni biləndən sonra məsələni qaldırmışam, müraciət eləmişəm Bakı Şəhər Prokurorluğuna. Bakı Şəhər Prokurorluğu yenidən məsələni araşdırıb və məlum olub ki, bunlar texniki təhlükəsizlik qaydalarına əməl eləməyiblər. Ona görə də bu hadisə baş verib. Məhkəmənin hökmü var bu barədə. Xətai rayon məhkəməsi. Mən burada hamısını danışmaq istəmirəm. Bu, qısa deyirəm bunu. Amma bunu biz ortaya çıxardana qədər gedib o cəhənnəm əzabını yaşayıb gəlmişik. Xətai rayon məhkəməsi hökm çıxardıb ki, doğrudan da Məmmədov Vüqar Beybudoğlu iş başında yıxılıb, əli sınıb, ayağı sınıb, hələ də bunun xəstəliyi davam eləyir, əlinin bitişməmiş yarası davam eləyir. Ayağını siz gördünüz onun nə vəziyyətdədir. Travmatologiya institutunda bu adam dönə-dönə rentgenlə keçib, məlum olub ki, sınıqdan sonra reumatrid əmələ gəlib, adam şikəst olub. Bu saat siz gördünüz, o şikəstdir, yəni. İnsan 43 yaşında insan şikəstdir. Sonra da bunu işə buraxmayıblar ki, yəni başlarından olsun deyə. Deməli, qardaşım dekabrın 17-sində müraciət eləyir poçt vasitəsilə məktub göndərir rəhbərliyə ki, məni işə buraxmırlar. Təkrar bunlar götürüb yanvarın 25-də əmrlə onu işə gəlmədiyinə görə azad eləyirlər işdə. Mən qısaca deyim ki, yəni əmək məcəlləsinin 79-cu maddəsinə əsasən, əgər insan, işçi ağır xəsarət, yəni az ağır xəsarət alması bunu məhkəmə tibbi ekspertizası ilə sübut olunub və bu haqda məhkəmənin hökmü var. İnsan az-ağır xəsarət alıbsa, o sağlamlığını müvəqqəti itirmiş sayılır və onun işdən çıxarılması qadağandır. Amma metropoliten rəhbərliyi bir fəhlə ilə prinsipə gedərək, onu işdən də çıxardır, ona heç bir yardım da eləmir. Onun sağalması üçün heç bir cəhd eləmir, işdən çıxartmağından başından eləmək istəyir və bunu eləyir, buna nail olur. Sonradan prokurorluğun araşdırması nəticəsində məlum olur ki, bunların tərtib elədiyi akt, yazdıqları nə varsa hamısı yalandır. Biz də bu ərəfədə Nəsimi rayon məhkəməsinə qardaşımın işə bərpa olunması üçün müraciət eləmişdik. Nəsimi rayon məhkəməsi də Məmmədov Vüqarın işə çıxmadığını əsas gətirərək, yəni metronun təqdimatına əsasən, onu işdən azad eləyib. Apellyasiya şikayəti vermişik. Orada bildirmişik ki, burada araşdırma davam eləyir. Apellyasiya məhkəməsində özünün iştirakı olmadan, heç kəsin iştirakı olmadan Nəsimi rayon məhkəməsinin
hökmünü təsdiq eləyib. Axır nəhayət biz Ali Məhkəməyə müraciət elədik. Mən haradasa ədalətin varlığına inanmaq istədim və məhkəmənin Xətarayın məhkəməsinin hökmünü təqdim elədim Ali Məhkəməyə ki, Əmək Məcəlləsinin göstərilən mövcud 79-cu maddəsinə əsasən xəstə adamı işdən çıxartmaq qadağandır. Hakim Gündüz Quliyev məhkəməni 15 gün birinci məhkəmə ayın ikisində oldu, təxirə saldı. 15 gün ki, metropolitenlə bir razılığa gəlin, onlara tapşırdı ki, adama bir yardım eləyin, yəni sağlamlığı üçün, yüngül bir iş üçün kömək eləyin, işləsin. Metropoliten rəhbərliyi bir fəhlərlə prinsipə gedərək onu məhv eləmək istəyir. Bu insan iki dəfə özünə qəsd eləmək istəyibdir. Yəni, insanlar ona görə özünə qəsd eləyir. İnsanlar o qədər bezir, cana doyur, ondan sonra özünə qəsd eləyir. Bu insanda mən olmasam, bu da özünə qəsd eləyirdi. Mən Avropa Məhkəməsinə qədər bunu, çünki o qədər haqsızlıq olur ki, bunu mən bu yükü daşıya bilmərəm. Bunu sona can getməlidir ki, ya mən müraciət eləyirəm buradan cənab prezidentə, bu məmurların qabağını alın. Azərbaycanda hüquq sistemi tamam çürüyüb belə deyərdim ki,